Salam yoldaşlar. Salam salam Papanlıyakam. Öz nəticəsini vermişdi və bunun müqabilində yəqin siz ilərisində gördünüz ki, briqadiyaya verilən 2 dənə mükafat, yəni heç vaxt inanmazdım ki, harasa gedər, geri dönməz. Mənim sevdiyim vardı, mənim sevgilim vardı. Ana! Mən əminəm ki, bizim burada oturan hər bir əskərimizin ömür boyu xatirində qalacaq ki, belə bir sevinmək lazımdır. Saxlamaq lazımdır, hər biriniz daha da yaxşı xidmət aparasınız. Hər biriniz bundan da yaxşı hədiyyələrə, mükafatlara layiqsiniz. Sağ olsun. Mənim